Sabahınız xeyir olsun. Hörmətli tamaşaçılar, İctimai Televiziyada xəbər vaxtıdır. Studiyada Günay Abdullayevadır. Bugün 2-ci Qarabağ müharibəsi dövründə Bərdə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən növbəti dəfə raket hücumuna məruz qalmasından 4 il ötür. 2020-ci il oktyabrın 28-də düşmənin silahlı birləşmələri şəhərdə dinç sakinlərin sıx məskunlaşdığı yaşayış məntəqələrini, mülki və ticarət obyektlərini, o cümlədən fərdi və çoxmənzilli yaşayış binalarının yerləşdiyi ərazini Smerç raketləri ilə atəşə tutub. Ermənistanın beynəlxalq hüquqla qadağan olunan kaset bombalarından istifadə etməklə endirdiyi zərbələr nəticəsində 20 nəfər mülki şəxs və Fövqəladə Hallar Nazirliyinin bir əməkdaşı şəhid olub. 70-ə yaxın insan isə yaralanıb. Qeyd edək ki, Bərdə rayonu və şəhər mərkəzi 2-ci Qarabağ müharibəsi dövründə ümumilikdə 3 dəfə raket və ağır artilleri hücumlarına məruz qalıb. Nəticədə 29 nəfər şəhid olub, 112 nəfər yaralanıb. Rayonda yerləşən mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə küllü miqdarda ziyan dəyib. Gürcüstan prezidenti Salome Zurabaşvili parlament seçkilərini tanımaqdan imtina edib. O, həmçinin parlament seçkilərində total saxtakarlıq olduğunu bildirib. Bugün burada ölkədə qalan yeganə müstəqil institut kimi demək istəyirəm ki, mən bu seçkiləri tanımıram. Çox qeyri-adi bir şeyin şahidi olduq. Bu saxtakarlıq səslərinizin tamamilə uğranması idi, deyə dövlət başçısı vurğulayıb. Zurabaşvili vətəndaşları oktyabrın 28-də dinç etiraz aksiyasına çağırıb. Hizbullah İsrailin ərazisinə son sutka ərzində 90-a yaxın raket buraxıb. Bu barədə İsrail ordusundan məlumat verilib. Nəticədə bir neçə nəfər yaralanıb. İlki məlumata görə ölən yoxdur. Bir neçə nəqliyyat vasitəsinə ziyan dəyib. Öz növbəsində İsrail ordusu son gün ərzində Livanın cənubunda zərbələr indirib. Məlumata görə azı 19 insan həyatını itirib, 100-dən çox yaralı var. İran İsrail ilə müharibə istəmir. Bu barədə İran prezidenti Məsud Pezeşkiyan danışıb. Bununla belə İranın İsrailin oktyabrın 26-sında həyata keçirdiyi hücuma cavab verəcəyini vəd edib. Xatırladaq ki, İsrailin İrana qarşı hava hücumları nəticəsində 4 hərbçi həlak olub. Boliviyanın sabiq prezidenti Evo Morales bildirib ki, oktyabrın 27-sində sui-qəsd cəhdi ilə üzləşib, hücumun görüntülərini o sosial şəbəkədə paylaşıb. Keçmiş dövlət başçısının sözlərinə görə naməlum şəxslər onun avtomobilinə atəş açıb. O özü xəsarət almasa da sürücü yaralanıb. Morales bu hücumun Boliviyanın hazırki hökumətinin göstərişi ilə həyata keçirildiyini iddia edib və bu addımı onu dayandırmaq cəhd adlandırıb. Ölkənin hazırki prezidenti Luis Arce isə sabiq prezidentə sui-qəsd cəhdinin araşdırılmasına göstəriş verib. Siyasi məzmunlu vərəqələr daşıyan Cənubi Koreyaya məxsus pilotsuz uçuş aparatı oktyabrın 8-də Şimali Koreyanın hava məkanını pozub. Bu haqda vurulan dronun qalıqlarının təhlilindən sonra məlumatı Şimali Koreyanın Müdafiə Nazirliyi yayıb. Qeyd olunub ki, Cənubi Koreyaya məxsus pilotsuz uçuş aparatları oktyabrın əvvəlindən 3 dəfə ölkənin hava məkanını pozub. Türkiyənin Adana vilayətində zəlzələ baş verib, bu barədə AFAD məlumat verib. Yeraltı təkanların gücü 5 bala çatıb, zəlzələ digər ərazilərdə də hiss olunub. İlki məlumata görə dağıntı və ya xəsarət alan yoxdur. Və sonda Belçikada balqabaqlar bu dəfə qayığa çevrilib. Ənənəvi yarışdan maraqlı görüntüləri şərhsiz təqdim edirik. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimizi təqdim etdik. Növbəti saatda görüşmək ümidi ilə.